buzun sudan daha yüngül olduğunu bilirdinizmi? Suyun əhəmiyyətli xüsusiyyətlərindən biri də digər bütün maddələrdən fərqli olaraq bərk halının maye halından, yəni buzun sudan daha yüngül olmasıdır. Buna görə də dənizlərdə donma üstən başlayır. Çünki donan təbəqə suyun digər maye hissəsindən daha yüngüldür. Donduğu üçün üstə çıxan təbəqə dənizin altında qalan maye hissəsini, həmçinin burada yaşayan canlıları Soyuq havadan gəlir. Yaxşı, bəs bu sudan ağır olsaydı nə baş verərdi? Bu zaman dənizlər dibdən donmağa başlayar və bu da dənizlərin tamamilə donmasına gətirib çıxarardı. Dünyadakı göllərin, dənizlərin və okeanların çox böyük hissəsi nəhəng buz kütlələrinə çevrilərdi. Dənizlərin səthində yalnız bir neçə metrlik bir su təbəqəsi qalar və havanın temperaturu artsa belə dibdəki buz heç vaxt əriməzdi. Belə bir dünyanın dənizlərində heç bir canlı yaşaya bilməzdi. bütün ekosistemə mənfi təsir göstərir, hətta dünya ölü planet halına gələ bilərdi. Su dünyadakı canlıların ehtiyacı olan ən vacib elementdir. Allah su vasitəsilə bütün dünyaya həyat vermişdir. Göydən suya endirən odur. Bu həm sizin içməyiniz, həm də içində mal qaranızı otardığınız otların bitməsi üçündür. Allah onunla sizin üçün dənli bitkilər, zeytun, xurma, üzüm və başqa meyvələrin hamısından yetişdirir. Həqiqətən, bunda anlayan adamlar üçün dəlillər vardır.